Prezident İlham Əliyevin açılışını etdiyi Zəfər Parkını bugün vətəndaşlar da ziyarət edib. Ziyarətçilər arasında məkdaşlarımız da olub. Zəfər Parkından hazırlanan sujet izləyək. Vətən müharibəsindəki şanlı qələbəmizin 4-cü il dönümündə Prezident İlham Əliyevin Zəfər Parkının açılışını etməsi bu ilki Zəfər gününə bir başqa rəmzi məna qatdı. Artıq bu park vətəndaşlar tərəfindən bir növ ziyarət məkanına çevriləcək. Bu Zəfər günü Azərbaycan Respublikasının ən gözəl günlərindən biridir. Tarixdə yazılmayan bir tarix yazıldı. Bizim nesilden nesilə bu bir örnek olarak kalacak. İlk olarak zəfərimiz mübarək. Bütün xalqımızı təbrik edirəm. Kompleks de çok güzel, çok yaraşıqlı. Bu gələcəyimizin büyük yaddaşı olacak. Şehitlerimize Allah'tan rəhmət diləyirik. Qazilərimize can sağlığı, uzun ömür arzuluyoruz. Ömrümüz boyu onlara borçluyuq. Çünkü Qarabağ onlar bizə qaytardı. Başta Ali Başkomandanımız İlham Əliyev olmaqla. Zəfər Parkının giriş hissəsində 44 tağ elementindən istifadə olunub və bu rəqəm təsadüfi deyil. 44 tağ vətən müharibəsində şanlı qələbəmizə aparan yolu özündə təcəssüm etdirir. Tağın üst hissəsindəki ağac elementi böyüyən Azərbaycan, pöhrələnmə, firavanlıq rəmzi yeni həyata və qələbəyə aparan simvolik yolu ifadə edir. Parkın mərkəzində ucaldılan 8 noyabr 2020 memorial abidəsi həm zəfər gününü, həm əbədi sarsılmaz birliyi özündə təcəssüm etdirir. 8 noyabr nəinki bizim üçün, bizim bütün ölkələri göstərdi ki, yəni biz bacardıq, biz 30 il bu həssiyyəti çəkdik və həssiyyətə son qoyduq. Bizim üçün çox fərəhli bir gündür, çox kədərli də bir gündür, şəhid verdik, amma böyük bir qələbə qazandıq. Torpaqlarımızı qaytardıq. Ey şəhid anası, daha tutmayas. Şükür qiyamətə qalmadı qisas. Zəfər müjdəsinə özün qulaq as. Ordun yağlılardan öz alır bu gün. Bayrağın Şuşada ucalır bu gün. Qarabağ Azərbaycandır. Zəfər Parkında vətəndaşların asudə vaxtlarını səmərəli keçirməsi üçün lazımi şərait var. Kaskad tipli şəlalə parka ümumi baxış nöqtəsi yaradılıb. Çox gözəldir. Buradan ilk növbədə Ali Başkomandanına təşəkkürümüzü bildiririk. Çox sevindiricidir. Kim əziyyət çəkib burada, əziyyət çəkənlər hamısına öz minnətdarlığımı bildirirəm. Təşəkkürü bildirəcək belə əziyyət çəkmək, az müddətdə belə bir şərait yaradıblar. Mən çox sevinirəm bugün. Bizim üçün ən qürurlu gündür. Ülkər Əliyeva, Sənan Bəhrəmli, Cavid Mehdiyev, Tural Məmmədov, Ağcəl Əsgərli, ATV Xəbər.